işsizler. Kalk kalk kalk. Kalk. Ehtiyatla, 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 ehtiyatla. 44 günlük vətən müharibəsi ərzində baş vermiş bir çox real döyüş kadrları zaman keçdikcə sosial şəbəkələrdə yayımlanır. Bu da həmən kadrlardan biridir. Əsgərlərimiz onlara hücum etməyə çalışan erməniləri məhv edirlər. Şərəfsizlər, qalq, qalq, qalq. Qalq. Ehtiyatla, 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 ehtiyatla. Badi ehtiyatlı, badi. Ay uğraşlar, can verirlər, yaş, yaş. Hara getdi o? Hara getdi o? Döyüşün canlı canlı videosudur. Düşmən qaçır bir nəfər. Əli onun dalınıza düşür. Ehtiyat. Düşdüm eşəli. Baba, solğa, baba, girdi oraya. Koç ile uğraşalım.